O vaxt baxanda qaqa şey görsənir de bu şirlə keçiydi ya ayıydı. O harda görsənir de mənim yadımdan çıxdı. O sən harda görsən? Bax o qabaqda antenalı dayını görsən. Harda? Düz qabaqda topan yoxsa yer var ya uzaqda. Üstə antena var. Bax orada ay para şəkli var bir dənə. Sonra orada aç şəkli. Ha, keçi. Ayparanı gördün? Ayparanı gördüm. Ay sağ ol. Vay dedim. Mən də bütün günü orada hansısa heyvanın belə mən də bütün günü bura baxıram. Mən də bütün günü bura baxıram. Bax. Yox, bədən orada. Sən mənə soruş. Bax, bax, bax. Bax görürsünüz o dağda. O dağda. Bilmirəm indi görsənər görsənməz. Yaxınlaşdırıq. Ay dedə vay. Qalır ha. Aypara. Aypara o vaxtı var idi. Hə. Kedi o təbiətin yaratdığı bir şeydir. Hə. Onu kimsə əlinə yaratdı. Möcüzədir. Allahın da olsun möcüzəsi. Onun içində var. Hə. İndi isə bax mən o göstərdiyim ki şəkil var idi. Yaxınlaşdırıram. Telefondan da mümkündür. Baxın. Görürsünüz təbiətin yaratdığı bax möcüzəyə baxın. Bax. Bax çalışım əsdirməyim. Bax keçidi. Ay paraları. O vaxt burada o ayparanı da sahte rəqində pələng şişirdi pələng şəkildi yaşırdı bax pəncəsini qaldırıb Allahın möcüzəsi sağ pəncəni qaxıb barmaqları da görürsün Allahın möcüzəsidir görürsünüz quyruğu da arxa tərəfə gedişdi belə uzun quyruğu da arxaya pələng yaşırdı qabaqda bir pəncəsini qaldırıbdı bax təbiətin möcüzəsi də yəni o belə şeyini kimsə onu düzəltməyibdi Allaha qurban olum şükür Allahın bugünə Şükürlər olsun. Şükür ya Rabbim, ya Resulallah. Şükür. Yəni çəkilişlər də gözəl düşür. Bir də fikirləşərsiniz ki, nəsə bir xüsusi aparat, ya xüsusi baxalı telefon işlədirik. Kasıb oğlanlar 230 manat almışıq, Motorola'dır. Bəs o kənd, o kənd hansıdır İlqar? Hə? Yox, kənd. Kənd bu Xətər. Xətər, elə mi? Hə, Xətər. O yuxarı, sol tərəf, yuxarıda şu kənd. Hansı? Sol tərəf? Bu sol tərəf. Hə, sürmə ramlarla gələndə şu kənddən, tərəfdən gəlmişik. Hə, gəlmişik. Dostlardan bakıyorum. Ben bunların kokkalarına bakıyorum. Beynim necə abi, beynimi, beynim. O, Bakıdakı o provkalar var ha. 2 dəqiqədən də bir də saxlayırlar. Gəl, niyə demirəm? Hara gedirsən əsəbdir. Şükür Allaha canımız qutardı. Gələk topağımıza yaşayaq. Düzdəyə Bakı bizə doğma olub, neçə il qonaq olmuşuq orada. Söhbət topağın özündən getmiş, söhbət. Yəni, oradakı bu qarşıq. Beynimiz dinləyir. Mənası, çayxana söhbətlərindən. Nə bilim, ağıllı-ağıllı danışmaqlardan. Belə sakit. Gəl yaşa da, gəlin yaşayın. Hələ bir sual verirlər ki adama. Siz torpağınıza getmək istəyərsiniz. Yaxşı ki mənə verməyiblər o sualı, mənə ver. Mən bilirəm o biz torpağımızda yeyib. Mən bilərəm onlara nə cavab verərəm. Ona cavab verərəm ki, ay bədbax. Bir
Get bir Şuşa'ya bak, o əlinə qələm dəftəri aldığının əvəzinə. Get bir Şuşadan bir məlumatın olsun. Gör Şuşa nə yerdir ki, hələ sən o sualı biz insanlara verəsən. Tutaq ki, kimsə savadsız oldu, Şuşanı heç görmür, tanımıyor, amma Şuşalıdır. İndi atası ölüb, anası ölüb. Yazıq bədbaq sıradan çıxardı, elə dedi ki, hə, heç getmək istəmirəm. Aparıb salasın ki, hə, haramını bilmirəm. Bütün Şuşalılar inşallah qayıtmalıdır torpaqlarımıza. Əl-ələ verməliyik, bərpa eləməliyik. Ağır iş görüldü. Möcüzəlidir. Yəni bu bütün tarixdə qaldı da bu. Yəni tarixdə qaldı. İnşallah gələcəkdə gələcək nəsillər torpağımızı artırmağın fikri ilə yaşamalıdırlar. Torpağı ermənilərdən qorumaq yox, artırmaq fikri ilə yaşamalıdırlar. Hücum taktikasında olmalıdırlar. Hücum. Gör ermənilər bizdən 3 dəfə sayı azdır. Cəsarəti hardan alıblar, bilinir də hardan alıblar. Bizə hücum edib bizim torpaqları alıblar. Bunların sən bir şeyinə bax, bunların həkkəsinə bax, hoqqabazların. İnşallah, yəni biraz hava alın, sizə haram olsun buranın havası. Haram olsun, nə də ki haram oldu. Alın az qalır. Nəfəsinizi deyə bax, orada xan kəndində də gəlib kəsəcək. İnşallah. Bura bir dənə qalmış Şuşalılardan nə asılıdır, yəni imanla, içki içmədən, imanla uşaqlarımızı böyüdək, imanla olsaq, Allahla olsaq, heç vaxt başımıza bəla gəlməz. Nə vaxt o başımız qarışsa içkiyə, zəifləyib, hə, onda işlər yaxşı olmur. Yazılır Quranla. 40 il mən onları 40 il mən onları səhrada fırladıq, yenə də həmin nöqtəyə gətirdim, çıxartdım. Bax, bizə Allahın qəzəbi tutmuşdu. 30 il bizi fırladıq, yenə gətdi həmin torpağımıza. İnşallah bundan sonra gələk səhvlər eləməyik. Samadda nə günah var ki, prosto ayıq olmalıyıq. Bu yerlər elə bir yerlərdir ki, bura dünyanın harasından gəlsələr, həkkələrindən partiyalılar ki, nəzər buranı ələ keçirək. Bax, ona görə bura bir brilliantdır bizim əlimizdə, brilliant. Adamın 1000 manat pul olur, gündə 3 dəfə yerini dəyişsən ki, görə aparmazlar. Bax, bura milyardlardır bura. Milyardlarsa, yəni sonsuz qiyməti olmayan bir şeydir, bunu qorumalıyıq, ayıq olmalıyıq. Özdə insan əməyi yox, Allahın verdiyi. Hə, Allahın verdiyi bizə nimətdir. Şükür olsun Allah. Hə, imanımız nə vaxt zəifləsə, onda bizim başımız elə daşır. Şükür olsun Allah. Həmişə şükür eləmək lazım, həmişə. Mən bütün çəkiliklərimdə baxıram, İranda şükür eləməyə çox işlədirəm. İndi çox adam deyər ki, bu nə qədər şükür edir, amma... Hər dəqiqə şükür etmək lazımdır. Hər dəqiqə şükür eləmək lazımdır. Bir dənə can sağlığı versin, bir də bax bu torpağımıza gözəl yaşayaq.